Fransa prezidenti Emmanuel Macronun Ermənistanın baş naziri Nikol Paşinyanla telefon söhbəti olub. Ermənistan hökumətinin mətbuat xidmətinin verdiyi məlumata görə Macron Paşinyanı baş nazir vəzifəsinə təyin edilməsi münasibətilə təbrik edib. Paşinyan isə öz növbəsində Azərbaycanla sərhəddə vəziyyətin gərgin olduğunu bildirib və fürsətdən istifadə edərək Bakını ittiham edib. Paşinyan iddia edir ki, güya Azərbaycan regionda sabitliyi pozmaq istəyir. O, həmçinin Azərbaycanda erməni əsirlərə qarşı onun təbirincə desək saxta məhkəmə proseslərindən də şikayət edib. Daha sonra məlumatda deyilir. Macron Ermənistan və Azərbaycan arasında sərhəddin demarkasiyasının və delimitasiyasının həddindən artıq zəruri olduğunu vurğulayıb. Bu fikirlə razılaşan Ermənistan başnaziri qeyd edib ki, Ermənistan-Azərbaycan sərhəddinin demarkasiyası və Dağlıq Qarabağ münaqişəsinin həlli heç bir şəkildə bir-biri ilə kəsişən proseslər deyil. O, sərhəd boyunca kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının müşahidəsi və missiyasının yerləşdirilməsini və bu mümkün olmadığı təqdirdə alternativ kimi ATƏT-in Minsk qrupu həmsədrlərinin müşahidə missiyasının yaradılmasının təklifini təkrar edib. Daha sonra telefon danışığında isə Paşinyan qeyd edib ki, regional təşəbbüslər ATƏT-in Minsk qrupunun həmsədri olan bütün ölkələr tərəfindən təsdiq edildiyi təqdirdə uğurlu ola bilər. Bəs bu nə deməkdir? Bu, o deməkdirmi ki, kommunikasiyaların açılmasını, sərhədlərin demarkasiyasını bütün həmsədrlər dəstəkləmir. Sözü gedən məsələni başı xəbərə şərh edən politoloq Məhəmməd Əsədullahzadənin qənaətinə görə, Ermənistan baş naziri Nikol Paşinyanla Fransa prezidenti arasındakı telefon danışığı iki ölkə arasındakı mövcud əlaqələrin inkişafına xidmət etsə də, bu regionda mənfi təsirlərə gətirib çıxaracaq. Çünki Fransa çalışır ki, Ermənistan mövcud razılaşmalara əməl etməsin və böhran dərinləşsin. Təbii ki, baş verənlər ilk növbədə Fransanın regiona daxil olmasına və Türkiyənin fəaliyyətinə imkan verməməyə hesablanıb. Ancaq nəzərə almaq lazımdır ki, bu kimi siyasət Ermənistanın əleyhinə yönəlir. Çünki Ermənistan növbəti dəfə blokadada qalacaq və bu da Paşinyanın vəd etdiyi islahatlar paketinin reallaşmasına imkan verməyəcək. Ona görə də Paşinyan yaxşı bilir ki, üç tərəfli razılaşmaların yerinə yetirilməsi üçün Fransa, Amerika Birləşmiş Ştatları və Rusiya dəstək olmalı və nəticədə Ermənistan blokadadan çıxmalıdır. Fransa isə bunda maraqlı deyil və Ermənistanı böhranı davam etdirməyə sövq edir. Düşünürəm ki, Nikol Paşinyana mani olan Minsk qrupu ilk növbədə regionda sülhü və əməkdaşlığı təşviq etməlidir. Nikol Paşinyan da bunda maraqlı görünür. Amma baş verənlər Nikol Paşinyan üçün arzu olunmaz bir ssenariyə gətirib çıxara bilər. Bu baxımdan da hesab edirəm ki, qarşıda çətin və mürəkkəb mərhələ.